Yuval Harari. Sapiens. Beşeriyetin kısa tarihi. Birincisi, kognitif inqilab. Görünmez heyvan. Tarixdən əvvəlki insan çox adi bir heyvan idi və ekoloji mühitdə də qorillalar, böcəklər və ya meduzalardan artıq təsir göstərmirdi. Müasir insan, Homo sapiens, böyük meymunlar, yəni yüksək primatlar ailəsinin, Homo insan cinsinin, sapiens ağıllı növünə aiddi. Bir zamanlar insan cinsinə bir neçə növ daxil idi. İnsanlar, yəni Homo cinsindən olan heyvanlar təxminən 2,5 milyon il əvvəl Şərqi Afrikada meydana gəliblər. Homo Neanderthalensis, yəni Neander vadisindən olan adam Avropa və Qərbi Asiyada oturuşmuşdu. Homo Soloensis, Solo vadisindən olan adam da Yava adasında məskunlaşmışdı. Homo Erectus, dik duran adam Asiyanın açıq sahələrinə sahiblənmişdi. Homo Denisovanın qarşılaşmış qarğıları isə Sibirdə tapılmışdı. Bu kitabları əldə eləmək üçün İnstitutun Buy Me a Coffee platformasındakı səhifəsinə daxil olmaq lazımdır.